أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Dan yerini de o sökür. O gecəni dinclik, günəşi və ayı isə vaxt üçün hesablama ölçüsü etdi. Bu, qüdrətli və bilən Allahın müəyyən etdiyi hökmdür. Qurunun və dənizin qaranlıqlarında yolu tapa biləsiniz deyə sizin üçün ulduzları yaradan odur. Artıq biz ayələri bilən bir qövmə izah etdik. Doğrudan da Rəbbiniz göyləri və yeri 6 gündə yaradan, sonra da ərşə ucalan Allahdır. O, gündüzü sürətlə təqib edən gecə ilə örtüb bürüyür. Günəşi, ayı və ulduzları öz əmrinə tabi edən də odur. Əslində, yaratmaq da, əmr etmək də ona məxsusdur. Aləmlərin Rəbbi Allah nə qədər xeyirxahdır. Günəşi işıqlı, ayı nurlu edən, illərin sayını və hesabı biləsiz deyə ona mənzillər müəyyən edən odur. Allah bunları yalnız haqq naminə yaratmışdır. O, ayələri bilən adamlara belə izah edir. Gördüyünüz göyləri dirəksiz yüksəldən, sonra da ərşə ucalan, müəyyən vaxta qədər göydə hərəkət edən günəşi və ayı əmrinə tabe edən Allahdır. O, işləri yoluna qoyur və ayələrini belə izah edir ki, bəlkə Rəbbinizlə qarşılaşacağınıza yəqinliklə inanasınız. Müəyyən edilmiş yolla daim hərəkət edən günəşi və ayı sizə tabe etdi, gecəni və gündüzü sizə ram etdi. Biz səmada bürclər yaratdıq və onu baxanlar üçün bəzədik. O, gecəni və gündüzü, günəşi və ayı sizə xidmət etməyə yönəltdi. Ulduzlar da onun əmri ilə ram edilmişdir. Sözsüz ki, bunlarda anlayan insanlar üçün əlamətlər vardır. Əlamətlər yaratdı. İnsanlar ulduzlar vasitəsilə də getdikləri yolu müəyyənləşdirirlər. Gecəni, gündüzü, günəşi və ayı da yaradan odur. Onların hər biri öz orbitində üzür. Məyər göylərdə və yerdə olanların, günəşin, ayın, ulduzların, dağların, ağacların, heyvanların və insanların xeyli hissəsinin Allaha səcdə etdiyini görmürsənmi? Onların əksəriyyəti isə əzab çəkməyə layiq olanlardır. Allahın alçaltdığı kimsəyə heç kəs hörmət qoymaz. Həqiqətən Allah istədiyini edər. Məyər Allahın quruda olanları və öz əmri ilə dənizdə üzən gəmiləri sizə ram etdiyini görmürsənmi? Göyü də öz izni olmadan yerə düşməsin deyə o tutub saxlayar. Həqiqətən Allah insanlara şəfqətlidir, mərhəmətlidir. Məyər Rəbbinin kölgəni necə uzatdığını görmürsənmi? Əgər o istəsəydi, onu hərəkətsiz halda saxlayardı. Sonra biz günəşi onun bələdçisi etdik. Səmada bürclər qoyan və orada günəş və nurlu bir ay yaradan Allah nə qədər xeyirxahdır. Əgər sən onlardan göyləri və yeri yaradan, günəşi və ayı ram edən kimdir deyə soruşsan, onlar mütləq Allahdır deyəcəklər.
Onlar necə də haqdan döndərilirlər. Məyər Allahın gecəni gündüzə, gündüzü də gecəyə qatdığını, müəyyən olunmuş vaxta dək hərəkət edən günəşi və ayı qoyduğu qanunlarına ram etdiyini, üstəlik Allahın nə etdiklərinizdən xəbərdar olduğunu görmürsənmi? Məyər onlar göydə və yerdə qarşılarına və arxalarına baxmırlarmı? Əgər istəsək, onları yerə batırar və yaxud göyün bir parçasını onların başına endirərik. Şübhəsiz ki, bunda tövbə edib Allaha qayıdan hər bir qul üçün ibrət vardır. O, gecəni gündüzə, gündüzü də gecəyə qatır. O, günəşi və ayı ram etmişdir. Onların hər biri müəyyən olunmuş vaxta dək hərəkət edir. Bu, sizin Rəbbiniz olan Allahdır. Mülk O'nundur. Sizin O'ndan başqa yalvardıqlarınız, xurma çəyirdəyinin pərdəsinə belə sahib deyillər. Həqiqətən Allah göyləri və yeri tərpənməsinlər deyə tutub saxlayır. Əgər tərpənsələr, ondan başqa onları heç kəs tutub saxlaya bilməz. Həqiqətən də O həlimdir, bağışlayandır. Günəş də özünün qaldığı yerə axıb gedir. Bu, qüdrətli, bilən Allahın əzəli hökmüdür. Ay üçün də mənzillər müəyyən etmişik. Nəhayət, o tədricən dönüb xurma ağacının qurumuş budağı kimi əyri olur. Nə günəş aya çatar, nə də gecə gündüzü keçə bilər. Onların hər biri öz orbiti ilə üzüb gedir. O, həm göylərin, yerin və onların arasındakıların Rəbbi, həm də məşriqlərin Rəbbidir. Biz dünya səmasını parlaq ulduzlarla bəzədik. O, ulduzlara bir nəzər salaraq, O, göyləri və yeri bir həqiqət kimi yaratmışdır. O, gecəni gündüzə bürüyür, gündüzü də gecəyə bürüyür. O, günəşi və ayı ram etdi. Onların hər biri müəyyən olunmuş vaxta dək hərəkət edir. O, qüdrətlidir, bağışlayandır. O, iki gündə onları 7 göy kimi yaratdı və hər göyə onun özünə məxsus vəzifə tapşırdı. Biz dünya səmasını qəndillərlə bəzədik və mühafizəmizə götürdük. Bu, qüdrətli və bilən Allahın əzəli hökmüdür. Gecə və gündüz, günəş və ay onun dəlillərindəndir. Əgər siz ona ibadət edirsinizsə, onda günəşə və aya səcdə etməyin. Onları yaradan Allaha səcdə edin. Biz onları əsl həqiqət kimi yaratdıq, lakin çoxları bunu bilmir. Allah göyləri və yeri ədalətlə yaratmışdır ki, hər kəs qazandığının əvəzini alsın. Belə ki, onlara heç bir haqsızlıq edilməyəcəkdir. Biz göyləri, yeri və onların arasında olanları ancaq bir həqiqət kimi və məlum bir zaman kəsimi üçün yaratdıq. Kafirlər isə xəbərdar edildikləri şeylərdən üz döndərdilər. And olsun gözəl görünüşü olan səmaya, Şiranın da Rəbbi odur. O saat yaxınlaşdı və ay bölündü. Günəş və ay müəyyən bir ölçü ilə hərəkət edir. Allah
iki məşriqin və iki məğribin Rəbbidir. O, göyləri və yeri ədalətlə yaratdı. Sizə surət verib onları gözəl şəklə saldı. Dönüş də onadır. Biz sizə yaxın olan göyü ulduzlarla bəzədik və onları şeytanlara atılan alovlar etdik. Biz onlar üçün yandırıb yaxan od əzabı hazırlamışıq. And içirəm məşriqlərin və məğriblərin Rəbbinə, biz doğrudan da elə bir qüdrətə malikik ki, ayı bir nur, günəşi də çıraq etmişdir. Xeyr, and olsun aya və çox parlaq bir çıraq yaratdı. And olsun kafirlərin canını zorla alanlara, and olsun göydə üzdükcə üzənlərə, and olsun ötdükcə ötənlərə. Günəş sarınacağı zaman, ulduzlar soluxub sönəcəyi zaman, and içirəm gecə çıxıb gündüz batan ulduzlara, seyrə çıxıb gizlənən səyyarələrə, and içirəm şəfəqə, bədirlənmiş 14 gecəlik aya, and olsun bürclü göyə. Bu, qaranlıqları dəlib keçən ulduzdur. And olsun yağmurla qaydan göyə, and olsun günəşə və onun saçdığı şəfəqə, and olsun ondan sonra zühur edən aya,